İnnaf Kamanda sağdan her birinizi bir daha salam İran yoldaşlar. 69. video dersimizde bir yerdeyiz. Bu video derste biz artık sıralı logistik regresiya analizi hakkında danışacağız. İngiliz dilinde ifadesi edası olsa ordinal logistik regression analizisiyle tanış olacak yoldaşlar. Bəs bunu biz hansı formada hayata geçirmeliyiz? Bunun için vaxt etmeden geçeyim. SPSS failimizin üzerine ve fail üzerinde bunu daha detallı şekilde araştırıp başa düşmeye çalışalım. Bunun için failimize geldik yoldaşlar. Failimize geldi yoldaşlar. Failim üzerinde birinci dummy variable'lar yaratmalıyıq. Necə edirik? Bunun için transforma gelirik. Transform üzerinde recode into different variables'lar yazılıb. Baxın bu hissəyə daxil olur. Buradan faiz dərəcələrini bu tərəfə atırıq. Buradan yeni bir faiz 1 olarak qeyd edib bunu change edirik. Bu yazını burada görməliyik yoldaşlar. Old and new values hissəsində daxil olub. Bura 1 yazaram, burada 1 yazaram. Ki 1 yazılanları, ki bunlar 1, 2, 3 ile qeyd olunur, 0, 1, 2 ile falan qeyd olunur. Onları biz əvəz edirdik de rəqəmlərinin hələ ki. Biri birinə əvəz elədik. Okay. Burada yazıram, daha sonra digər dəyərləri də 0 ile əvəz eləməsini istəyirəm mən. Öz 0 olsun. Continue deyirəm, okay deyirəm. Bu hissəni düzəltdi. İndi bir daha daxil olur bura. Record into different variables hissədə. Buranı reset eləyirəm, yenidən atıram onu bu tərəfə. Bu dəfə faiz 2 olaraq qeyd edirəm. Change edirəm, bu yazını burada görməliyim. Old and new variable'lardan bura daxil olub. Bura mən 2 yazaram, burada 1 yazaram. Əd elədim mi? Daha sonra digərlərini də 0'la qeyd etməsini istəyirəm. Yəni 1 və 0'larla qeyd etsin. Continue deyirəm, OK deyirəm. İndi bizdə vacib bir şərt var. Bu deyir ki, həmin bu 1 ilə faiz 1 ilə faiz 2 var. Və bunlar arasında, ümumiyyətlə, bir bunlar bir də yaş arasında da. Bunlar arasında deyir, multikollinearlıq olmamalıdır. Bu necə test edirdik? Analiza daxil oluruq. Daxil olduqdan sonra regression bölməsinə gəlib, bunu linear hissəyə daxil oluram. Buranı reset edirəm. Bunu bu hissəyə atıram. Çünki mən zaten bunu hesablamaq istəyirəm də bunu görmək istəyirəm. Yaşı ataram bu tərəfə, faizi ataram və faiz 2-ni ataram. Bu üçünü. Atdıqdan sonra burada statistics-a daxil olaram. Bu ikisini götürərəm burada. Bir dənə collinearity diagnostics-i seçərəm və continue deyərəm. Dedikdən sonra OK tıklayaram və çıxan göstəricilərimə baxaram. Baxın yoldaşlar, burada VIF və yəni variance inflation factor dəyəri və tolerans dəyərlərinə baxaram. Bu VIF dəyər dediyimiz dəyər ondan kiçik olmalıdır. Bu həqiqətən elədir. Bu da birdən kiçik olmalıdı ki, həqiqətən elə. Demək, multikollinearlıq yoldaşlar yoxdur. Daha sonra testimizin davamını eləyəsi olsaq, bunu digər varsayımlarımız var da, digər tələblərimiz var. Bunları yoxlamaq istəyəsi olsaq, necə eləyərik? Bunun üçün analizə daxil olaraq. Regression hissəyə gəlib buradan ordinalı seçərik. Buradan dependent hissəyə bunu ataram. Çünki e-banking məmnunluq səviyyəsini mən ölçməyə çalışıram. Burada kateqorik və nominalları faktor hissəyə ataram. Müştəri növünü və faiz dərəcəsini. Yaşı isə covariate ataram. Output hissəyə gələrəm, burada parameter estimates götürərəm, bunu seçərəm və bu tərəfdən də bu ikisini yoldaşlar seçərəm. Continue deyərəm, OK tıklayaram. Çıxan göstəricilər burada bu formada olacaq. Burada mənə lazım olan test of parallel lines-lardır. Həmin bu mənə lazımdır burada. Burada həmin bu cədvəlin significant dəyəri %5-dən böyük olmalıdır. Əgər %5-dən böyükdürsə, avtomatik formada bizim tələbimiz ödənilmiş hesab olunur. Yəni biz artıq haqq qazanırıq ki, bu analizi apara bilək. Davamında yoldaşlar, analizimizin ikinci hissəsini həyata keçirtməliyik. Bunlar modelin təxmin elədiyi dəyərlər. Yaxşı, indi biz modelimizin hansı formada dəqiq işlədiyinə baxmalıyıq. Bunun üçün gəlirik analiz bölməsinə generalized linear modellərdən. Bax, bunu seçirik. Seçdikdən sonra buradakı seçimləri eyni qaydada siz də etməlisiniz. Ordinal response hissədən ordinalı seçilir, ordinal logistik seçilir. Daha sonra asılı dəyişənimiz, asılı variable-ımız belə desək, bu tərəfə atırıq. Daha sonra predictor hissəyə gəlirik. Kateqorik və ordinal olanları baxın, eyni qaydada faktor bölümünü atıram. Yaşı isə bu scale məlumatı olduğu üçün covariate-ə nə qədər scale-ımız var isə ora ata bilərik. Daha sonra model hissəsinə gəlirəm. Gəldiyimiz zaman burada main effect olmasına fikir verin. Burada çoxlu şeylər var və main effect-də qalmalıdır bu. Bunların hər birini bu tərəfə atmaq lazımdır yoldaşlar. Bax, bu eyni qaydada siz də eləməlisiniz. Daha sonra estimation-a gəlirəm. Buradan metod bölməsindən hibridi fisher eləmək lazımdır. Statistics bölməsinə də gələrik. Burada hər şey olduğu kimi qalır. Include exponential parameter estimates bölməsini seçib OK-yi biz tıklayarıq yoldaşlar. Baxın, belə cədvəllərimiz meydana gələcəkdir. Diqqət eləyək, plan proseduru var və generalized prosedurlar hissələri var. Yəni iki hissədən ibarətdir. Şərh eləməyə birinci hissədən başlayaq. Bunun üçün biz case model fitting information cədvəlindən başlayaq şərh eləməyə. Baxın, bu göstərici %5-dən yoldaşlar kiçik olmalıdır. Kiçik olduqda ki square dəyərimiz əhəmiyyətlidir deməkdir. Yəni significant dəyəri %5-dən kiçik olmalıdır ki uyğundur yəni. Goodness of fitting, yəni model uyğunluğuna baxsaq, burada bu dəyərlər %5-dən yoldaşlar böyük olmalıdır.
İkisinden birinin %5 olması kifayet. Dikkat ederseniz bizde de ikisinden biri %5'ti. %5'ten büyüktü. Ona göre de ikisinden birinin %5'ten büyük olması bizim için yeterli hesap olunur. Pseudo R-square değeri bildiğimiz R-square değerdi ama pseudo olan yani uydurma R-square değerler içerisinde de Nagel-Kerke R-square değerini götürürük. Bu ne demekti? Bu demekti ki aslı olmayan alametlerimiz aslı alametteki varyansın 42 faizini tahmin olarak yani 42,1 faizini izah edir. Bu manaya gelecek diyor. Bir de en axırda bizde, bakın generalized linear modelde en axırda bizde parameter estimates cədvəlimiz var. Bu cədvəli şərh eləmək lazımdır. İlk öncə diqqət etməli olduğumuz şey parameter estimates cədvəlində significant, bakın bu dəyərlərin %5-dən kiçik olması məsələsidir. Əgər %5-dən kiçikdirsə, əhəmiyyətlidir deməkdir, yəni izahlıdır. Significant %5-dən böyükdürsə, o deməkdir ki, əhəmiyyətsiz olacaq. Tipik digər testlərdə olduğu kimi, digər analizlərdə olduğu kimi. Burada da baxırıq, %5-dən kiçik dəyər biri, bir dənə burada %5-dən böyük bir əmsal var. Gəlin görək biz bunları hansı formada şərh eləməliyik. Parameter estimates table-ını biz burada görürük. Parameter estimates table-ına baxırıq. Yoldaşlar, bu parameter estimates table-ında significant dəyərlər %5-dən kiçik olmalıdır. Aydın məsələdir ki, burada faiz dərəcəsi 1-də significant dəyəri %5-dən böyükdür. Dolayısıyla bunu şərh etmirik normal şərtlərdə, amma bu nümunəmizdə yarımçıq olmaması adına hər biri şərh olunacaq. Siz yenə də nəzərinizdə saxlayın ki, burada significant dəyəri %5-dən böyükdürsə, o şərh olunur. Yəni biz onu şərhə əlavə etmirik. Bunu bildiyimizə görə keçək artıq exponential b-lərə. Hansı formada biz bunları şərh etməliyik? B dəyərlərindən istifadə edərək bunlara baxaq. Yoldaşlar, baxın, birinci müştəri tipinə görə biz bunu hesablayacağıq. Müştəri tipi 0, müştəri tipi 1. Gəlin baxaq, müştəri tipi 0 fərdi müştəriləri ifadə edir. Müştəri tipi 1 isə korporativ müştəriləri ifadə edir. Korporativ müştərilər bizim üçün referans olacaq. Hardan bilirik? Çünki göstəricisi olaraq yazılmayıb, 0-la ifadə olunub və 1-lə ifadə olunub. Yəni buna nəzərən bu 1.885. Daha sonra biz burada baxırıq. Həmin göstəriciləri, yanında yazdığım göstəriciləri bu cədvələ doldururuq. Kateqoriyalar üzrə fərdi və korporativ olduğundan müştərilərimiz ki burada qeyd eləmişik, 0 və 1 olaraq qeyd edirik. Bir əmsalları müvafiq olaraq 634-dür və -634-dür. Diqqət eləsəz, bir əmsallarının cəmi 0-a bərabər eləyir. Hər zaman üçün bu belədir yoldaşlar. Bir əmsallarının cəmi bu tip məsələlərdə bir əmsallarının cəmi 0-a bərabər. Bu düsturdan hesablayaraq, yola çıxaraq hesablaya bilirik ki, müştəri tipinin b dəyəri -634 imiş. Həmçinin onun exponential b dəyərini hesablamaq olur. Bu antilog dəyəridir. Antilog dəyərini baxın belə bir cədvəl olur. Logaritma vəlyusunu yazırsınız bura -634, 0634. Yazırsınız burada ya 271 yazmalısınız ya da e ilə yazmalısınız. Bir dənə e hərfi yazanda özü başa düşəcək onu. Antilogu avtomatik sizə verəcəkdir. Bu bildiyimiz natural loqaritmik hesablamadır. Misal üçün, natural loqarifm, yəni biz orada ln formasında ifadə edirik bunu. Ln -600634 olaraq qeyd edəndə nəticəni tam üzdə təxmini olaraq 0,53 olaraq tapa bilərik. Bunu da bura yazarıq. Həmçinin bunu hesablamaq üçün, həmin bu formada hesablamaq üçün bu linkdən daxil olub həmin saytda istifadə edə bilərsiniz yoldaşlar, antilogu hesablamaq üçün. Gəlin indi bu cədvəli biz hansı formada şərh eləməliyik ona baxaq. Fərdi müştərilərin e-bankingdən məmnun qalma ehtimalı korporativə nəzərən 1,885 dəfə çoxdur. Baxın bu göstəricini bura yazıram eyni qaydada. Ehtimalı isə buna bərabər olacaqdır. Tam %65 və yaxud da 65% ehtimalı biz bu formada hesablayacağıq yoldaşlar. Çıxan nəticəyə görə də fərdi müştərilərin e-bankingdən razı qalma ehtimalı 65% bərabər olacaq yoldaşlar. Bu hesabla razı qalmama ehtimalı isə tam %35-35% bərabər olacaqdır. Hansı ki bu fərdi müştərilərə aid məsələdir yoldaşlar. Daha sonra korporativə baxaq. Korporativ də eyni qaydada yəni hesablayıb yaza bilərik. Bu dəfə deyirik ki, 1,885 dəfə azdır. Niyə görə? Çünki mənbə olaraq 1 qəbul eləmişik axı. Ona görə, yəni burada exponential yazmırıq. Sadəcə olaraq antilog dəyəri bu buna bərabər olub deyə yazmışıq. O 1-ə bərabər oldu. Diqqət edin. Burada 1-dir. Bu 1 olduğundan. Deyirik bu qədər azdır. Ehtimalını tapanda artıq exponential dəyərdən, yəni antilog dəyərdən istifadə edə bilərik. O zaman da 35% və yaxud da 0,35 dəyərini ala bilərik. Burdan da çıxan nəticəyə görə korporativ müştərilərin e-bankingdən razı qalma ehtimalı 35%, müvafiq olaraq da 65% razı qalmama ehtimalını göz önündə bulundurmalıyıq yoldaşlar. Daha sonra keçək ikinci bu faiz dərəcələrinə. Diqqət etsəz, faiz dərəcəsi 3-ün qabağında 0 yazılıb, burada da exponential dəyərinə də, yəni antilog dəyərinə də 1 yazılıb. Demək, baza dəyəri bizdə bunu qəbul edib yoldaşlar. Eyni qaydada bayaqki formada ədədləri qabağına yazaq. Həmçinin burada nəyi kodlamışıqsa, onları qeyd edir yoldaşlar. Vacib deyil, 1 ilə kodlamışdır. Buraya yazıb 1. Vacibdir 2 ilə. Çox vacibdir 3 ilə. Həmçinin B dəyərləri müvafiq olaraq bayaqki qaydada hamısının cəmi çünki bu 3-ünün cəmi 0 olmalıdır. Bu şotuna hesablayanda 3-ün
üçüncünün mənfi 1,92 olduğunu tapabiliriz. Müvafiq olaraq bayaqçı saytda da bu dəyəri yazı natural loqaritmasını hesablasaq bu dəyər ala bilərik. İndi gəlin şərh edəməsinə baxaq. Faiz dərəcəsi vacib deyil deyən bir müştərinin. Baxın, yəni bunu. Məmnun qalma ehtimalı faiz dərəcəsi çox vacibdir deyən müştərinin ehtimalından kiçik olacaqdır. Hansı ki bu göstərici zaten geçerli deyil. Sadəcə olaraq şərh etmə yolunu sizə göstərmək istədim. Hansı ki bu dəyər görürsüz birdən daha kiçikdir. Ona görə də kiçikdir deyirik. Aydın oldu. Məmnun qalma ehtimalı isə 1492 və yaxud da 49.2% olar. Müvafiq olaraq məmnun qalmama ehtimalı da 50.8% olacaqdır yoldaşlar. Faiz dərəcəsinə vacib deyən müştərinin bankda məruz qalan məmnun qalma ehtimalı çox vacibdir deyənlərə nəzərən 3.1 dəfə yüksəkdir. Hardan bildim? Baxın, elə buradan bildim. Bu təxmin olaraq 3.1-dir. Dəfə yüksək olacaq. Kimə nəzərən? Baxın, buna nəzərən. Aydın oldu. Bu isə ehtimalını baxın, elə eyni qaydada hesablayanda mən uzun olmasın deyə bir dəfəlik yazmışam. Ehtimal 75.4% olacaq. Məmnun qalmama ehtimalı isə vafiq olaraq birdən bu dəyərə çıxanda yerdə bu dəyər qaldığı üçün deyirik bu qədər olacaqdır. Faiz dərəcəsində çox vacib deyən bir müştəriyə bankdə məmnun qalma ehtimalı isə müvafiq olaraq 25.1% olub və məmnun qalma ehtimalı isə 74.9% olacaqdır yoldaşlar. Yerdə qalır bir dənə yaş göstəricisi, bunu da deyirik. Daha sonra digər şərhimizə keçirik. Yaş əlaməti üçün görürsünüz burada başqa bir əlamət yoxdur. Yəni baza qəbul edə biləcəyimiz bir şey yoxdur. Yaşda daha az yaşlılar var, bir də daha yaşlılar var. Bu formada biz baza qəbul edə bilərik yaşı daha az olanları. Bunları qəbul edə bilərik. Deyə bilərik ki, yaş əlaməti üçün baz səviyyəsi data setindəki minimal yaşlı olan şəxslərdir. Yəni burada yaş artdıqca məmnunluq səviyyəsi artır deyə bilərik. Exponential dəyər və yaxud da XP dəyəri 1,297 olduğundan daha yaşlı müştərilərin cana nisbata məmnun qalma ehtimalının 1,297 dəfə çox olduğu nəticəsinə gəlirik yoldaşlar. Ehtimalı isə hesablayanda 1,297 bölünsün, 1 üstə gəlsin, 1,297 yazsaq, nəticəni 56% tapa bilərik. Həmçinin eyni insanın məmnun qalmama xidmətlərdən, yəni məmnun qalmama ehtimalı 44% olacaqdır. Gənclər üçün isə bu hadisənin tam əks formasını qeyd edə bilərik yoldaşlar. Predicted dəyərlərimizdə bax bu modelimizin çıxartdığı qiymətlərlə real göstərici arasındakı uyğunluğu necə yoxlaya bilərik? Bunun üçün analizə daxil olar. Descriptive bölməsindən cross-tab-ı seçərik. Cross-tab-ı seçdikdən sonra e-banking məmnunluğu rola ataram, predicted olanı kolona ataram və OK deyərim. Daha sonra bu cədvəlin çıxdığını görərik, müşahidə edərik. Buradan çıxan nəticə nədir? Baxın, kəsişmə nöqtələrinə baxırıq. Heç məmnun deyil, heç məmnun deyil. Deməli 9 dənə yerdə düzgün təxmin verir. Amma yerdə qalanlar yanlışdır. 22 dənə təxmindən 9-u düzgündür. Məmnun deyil, hər də kəsişib bunlar. 9. Deməli 9-u düzgündür, qalanı yanlışdır. Məmnuna baxıram. Məmnunlar hardadır? 75 doğru cavab verib, 91 ümumi dənə. Çox məmnuna baxıram. Çox məmnun da burada kəsişirlər. 11 doğru təxmin verib, 39 ümumi saydan.